Ukrayna silahlı qüvvələri Rusiyanın ərazilərini atəşə tutmaqda davam edir. Avqustun 28-dən 29-na keçən gecə hərbçilər bir neçə dəfə Belqrad vilayətinin 3 yaşayış məntəqəsinə hücum edib. Şebekina şəhərinin pualarla atəşə tutulması nəticəsində bir nəfər ölüb, 2 nəfər yaralanıb. Bu barədə qubernator Vyacheslav Gladkov Telegram kanalında məlumat verib. Bildirib ki, müxtəlif qəlpə yaraları olan kişi və qadın ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Gladkovun sözlərinə görə, Qrayvaronski rayonuna atılan puaların nəticəsində bir neçə yaşayış evi və obyekt tamamilə yanıb. Məlumat üçün bildirək ki, avqustun 28-i Ukrayna Silahlı Qüvvələrinin 58-ci moto atıcı briqadasının 13-cü batalyonunun 7 hərbçisi Cənubi Donetsk istiqamətində Rusiya hərbçilərinə təslim olublar.